Bakıda 3-cü Ümumdünya Mədəniyyətlər Arası Diyalog Forumu başlayıb. Forumda dünyanın 100-dən çox ölkəsindən nümayəndələr iştirak edir. Forum mədəniyyəti ortaq təhlükəsizlik naminə paylaşaq devizi altında keçirilir. Müzakirələr mədəniyyətlər arasında etimad və əməkdaşlığın möhkəmləndirilməsində dinin, miqrasiya prosesinin, idmanın, təhsilin, incəsənədin, turizmin və biznes rolu ətrafında aparılır. Forumda əsas tərəfdaşlar kimi UNESCO, BMT-nin Sivilizasiyalar Alyansı, Avropa Şurası, ISESCO, Ümumdünya Turizm Təşkilatı kimi beynəlxalq təşkilatlarının rəhbərləri çıxış edib. Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva foruma qatılıb. Prezident Əliyev bildirib ki, Azərbaycan mədəniyyətlər arası diyalogda mühüm rol oynayır. Qonşuluğumuzda neofaşist hərəkatlar görürük. Dünyada dini, etnik, sekta qarşıdurmaları var. Bəzi hallarda dini ədavət bilərəkdən inkişaf etdirilir və yayılır. Beynəlxalq ictimaiyyət bu məsələni ciddi şəkildə nəzərdən keçirməlidir. Biz birgə səylərlə bu döyüşdən qalib çıxa bilərik. Əliyev qarşıdurmalardan qalib çıxmaq üçün iqtisadi və siyasi islahatlara təhsilin inkişafının vacibliyini qeyd edib. Əgər cəmiyyətin dəstəyinə nail olunursa, islahatlar uğurlu olur. Azərbaycan siyasi və iqtisadi islahatları uğurla davam etdirir. Bütün fundamental azadlıqlar, siyasi, iqtisadi, media azadlığı tam təmin edilib. İnternetdən tam azad istifadə var. Azərbaycan Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev Amerikanın səsinə müsahibəsində bildirib ki, Azərbaycanın keçirdiyi bu tədbir dünyada sülhün bərqərar olması üçün çox vacibdir. Dünya forumudur və Azərbaycanda keçirilən tədbirə dünyanın ən nüfuzlu beynəlxalq təşkilatlarının qoşulması həm təsisçi qismində o deməkdir ki, dünya ictimaiyyəti Azərbaycanda real olaraq bu diyaloqa meyilli olan ölkəni və bu tədbirləri həyata keçirilən qadir olan bir ölkəni kimi təqdim edir. Düşünürəm ki, ümumiyyətlə bu dünyanın inkişafının bu dövründə və bu mərhələdə bu cür forumlar olduqca zəruridir və onlar insanların bir-birinə daha da yaxınlaşması, daha böyük anlaşma, bir-birinin mədəniyyətinə hörmətin və anlaşmanın tərbiyəsində və formalaşdırmasında çox böyük rol oynayan bir tədbirlərdir. Və çıxışlarda siz gördünüz ki, bütün beynəlxalq təşkilatlar Azərbaycan mövqeyini dəstəkləyərək Azərbaycan Prezidenti tərəfindən həyata keçirilən bu siyasətin dəstəkləməyə hazır olduğunu bildirir. Pərvanə Bayramova, Tapdıq Fərhadoğlu, Bakıdan Amerikanın səsi üçün.